Salam, hər vaxtınız xeyir, hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhərinin mərkəzində, icranın yaxınlığında yeni tikili 16 mərtəbəli binanın 5-ci mərtəbəsində satışa çıxmış yeni bir mənzil təqdim edirik. Original 3 otaqlı, ümumi sahə 135 kvadratdır. Tam təmirli mənzildir. Şəxsi istifadə üçün təmir olunub, gözəl təmir olunub. Hal-hazırda yaşayış parkində. Belə bir geniş dəhlizi var gördüyünüz kimi. Baxın, belə bir dəhlizi var. Döşəmə parket. Alçıpan figurla tavanlar yığılıb. Kombisi hazır işləy vəziyyətdə. Bina tam yaşayışdır, qazlı və kupçalıdır. Qiyməti də çox münasibdir. Sanitar qovşağı ayrı-ayrı hamamını görürsünüz. Təmir vaxtı, bahalı və keyfiyyətli materiallardan istifadə olunub, ayaq yolusu. Bir sözlə, çox gözəl bir mənzildir. Mətbəx, belə bir mətbəxi var. Mətbəxdən balkona çıxışdır. Original 3 otaq, ümumi sahə 135 kvadrat. Yəni, mənzildə yaşayış üçün vacib olan hər bir şərait var. Burada qonaq otağımız yerləşir. Çox geniş bir qonaq otağıdır. Qonaq otağından balkonumuza da çıxış var. Həm mətbəxdən, digər otaqdan balkona çıxış var. Gördüyünüz qonaq otağı. Tam hər tərəfli çəkib göstərib, ətraflı məlumat vermək istəyirəm ki, izləyicilərim üçün rahat olsun. Belə bir geniş yataq otağımız. Tavan gizli işıqlarla işlənib, dekora boylar. Kombisi hazır işləy vəziyyətdə. Hal-hazırda mənzildə yaşayış var. Qonaq otağı və yataq otağını gördünüz. İndi sizə üçüncü digər bir otaq, uşaq otağını göstərəcəm. Burada isə uşaq otağımız yerləşir. Baxın, belə bir dəhlizi var. Döşəmə parket. Alçıpan figurla tavanlar yığılıb. Kombisi hazır işləy vəziyyətdə. Bina tam yaşayışdır, qazlı və kupçalıdır. Qiyməti də çox münasibdir. Sanitar qovşağı ayrı-ayrı hamamını görürsünüz. Təmir vaxtı, bahalı və keyfiyyətli materiallardan istifadə olunub, ayaq yolusu. Bir sözlə, çox gözəl bir mənzildir. Mətbəx, belə bir mətbəxi var. Mətbəxdən balkona çıxışdır. Original 3 otaq, ümumi sahə 135 kvadrat. Yəni, mənzildə yaşayış üçün vacib olan hər bir şərait var. Burada qonaq otağımız yerləşir. Çox geniş bir qonaq otağıdır. Qonaq otağından balkonumuza da çıxış var. Həm mətbəxdən. Digər otaqdan balkona çıxış var. Gördüyünüz qonaq otağı. Tam hər tərəfli çəkib göstərib, ətraflı məlumat vermək istəyirəm ki, izləyicilərim üçün rahat olsun. Belə bir geniş yataq otağımız. Tavan gizli işıqlarla işlənib, dekora boylar. Kombisi hazır işləy vəziyyətdə. Hal-hazırda mənzildə yaşayış var. Qonaq otağı və yataq otağını gördünüz. İndi sizə üçüncü digər bir otaq, uşaq otağını göstərəcəm.
Burada isə uşaq otağımız yerləşir. Ümumi sahə 135 kvadrat. Qiymət 155 min manatdır. Nağdı pula satılır. Nisiyə kredit yolu ilə verilmir. Xırdalan şəhəri icra hakimiyyətinin yaxınlığı 16 mərtəbəli binanın 5-ci mərtəbəsi. Hazır qazlı kupçalı binada. Ətraflı məlumat üçün elanın altında. Əlaqə nömrələrimiz qeyd olunacaq. Zəng vurub dolğun məlumat ala bilərsiniz. Satışa çıxan yeni evləri izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun.